İnsanlıq tarixinin ən böyük hadisələrindən biri, bəlkə də birincisi kosmosa səyahətdir. Bu tarixi hadisələrdə yeni məlumatlar əldə edir, şəkillər görürük. Amma kosmik səyahətin astronavtlara mənfi təsirləri barədə də çox eşitmişik. Həqiqətən də kosmosda olmaq insan beynində hüceyrələri məhv edir. Florida Universitetinin apardığı araşdırma bu sualı cavablandıraraq həm də kosmosun astronavtların sağlamlığına mənfi təsiri ilə bağlı mifi dağıdıb. Alimlər 30 astronavtın beyninin kosmik səyahətdən əvvəlki və sonrakı vəziyyətini təhlil ediblər. Məlum olub ki, ən böyük dəyişiklik onurğa beynində baş verir. Cazibə qüvvəsinin olmadığı şəraitdə beyni qorumaq və qidalandırmaq funksiyasını yerinə yetirən onurğa beyni mayesi yuxarı qalxır və onurğa kanalı genişlənir. Kosmik səyahətdən 6 ay sonra sağalma dövrü başlayır. Maye ilə dolu boşluqların əvvəlki halına qayıtması isə 3 il çəkir. Bu araşdırmaya inansa, kosmik səyahətin insan sağlamlığına ciddi təsirinin olmadığını görmüş olarıq. Bu isə bəşəriyyəti öyrənmək üçün tarixi xəbər ola bilər.